Mən Vəliyevə Ceyran 1992-ci ildən məcburi köçkünlük Sumqayıtda məskunlaşmışıq. Avtomobil məktəbi icmasının üzvüyəm. Biz burada məskunlaşdığımız dövrdə Sumqayıt Qırmızı Aypara Cəmiyyəti ilə mütəmadi əlaqələrimiz olub. O icmanın üzvləri həmişə Mətanət xanım başda olmaqla və onun könüllüləri bizə müəyyən təlimlər keçiblər. İlk yardım haqqında, gigiyenik qaydalar haqqında müəyyən tədbirlər keçiblər bizə, təlimlər keçiblər. Biz onların təlimindən çox həm razı qalmışıq, həm də çox biliyimizi artırmışıq, biliklənmişik. Məsələn, o, mənim həyatımda bu yaxınlarda elə o Qırmızı Aypara'dan əldə etdiyim təlimin əsasında qonşunun uşağı boğulurdu. Hamı qışqırıb hər bir tərəfə qaçdı, mən özümü yetirdim o uşağı, baş üstə tutdum, qarnından bastım, kürəyinə yumruqla vurdum, uşağı xilas elədim. Yəni, buna görə mən o Qırmızı Aypara cəmiyyətinin təlimçilərinə minnətdaram ki, onlardan öyrəndiklərimi orada tətbiq elədim, öz qonşumun uşağının üstündə, onu bir ölümlə xilas elədim. Bu bizim üçün çox böyük bir uğurdur. Mən belə başa düşürəm ki, Qırmızı Aypara cəmiyyəti məcburi köçkün ailələri üçün bir ümid yeridir.